Laçın rayonunun Gülebirt kəndində su elektrik stansiyası istifadəyə verilib. Kəndin bərpa prosesi barədə Laçın rayonuna səfər edən Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bildirib. Dövlət başçısının video görüntülərini Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva özünün Instagram səhifəsində paylaşıb. Gülebirt kəndinə girməyimizin səbəbi də qısa müddət ərzində inşa edilmiş su elektrik stansiyasının açılışıdır. Və bu layihə azad edilmiş torpaqlarda birinci elektrik stansiyası olacaq. Digər stansiyalar da tikiləcək. Su, günəş, külək enerjisindən istifadə edəcək. Bütün azad edilmiş torpaqlarda. Tədbirlər görülsün ki, 100 min hektar bugünə qədər suvarılmayan torpaqlara su verilsin. Beləliklə, 6-7 rayonun kənd təsərrüfatı sahəsi daha sürətlə inkişaf edəcək, məhsuldarlıq artacaq, fermerlər, kəndçilər daha çox pul qazanacaqlar. Xatırlatma üçün deyək ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.